Məscidə girdikdə qardaşlar salam vermək məsələsi elm əhli deyir ki, ədəblərdəndir ki, məscidə girəndə əgər yaxınında olanlar varsa elə salam ver ki, sadəcə onlar eşitsinlər. Namaz qılana mani olmamaq şərti ilə və məscidə yatan varsa, istirahat edən varsa onu durduzmamaq şərti ilə. Yəni, qısacası məscidə girdinsə, ona görə iki rəkət sünnət qılır var qardaşlar. Onun adı nədir? Adı nədir? Nədir? Salam namazı. Təhiyyətin məscidə deməkdir. Məscid salamı. Yəni, məscidə girdikdə bizdən tələb olunan salam iki rəkət sünnət qılmaqdır. Bu, məscidin haqqıdır, düzdür. Amma məscidə olanları girdiksə məscidə, yaxında olanlar varsa, onlar eşitəsi qədər salam verə bilərik. Amma hündür səhvə salam vermək yaxşı deyil. Allah'a emanet. İhlasla.com saytı tərəfindən təqdim olundu.